Gülşən, sən deməli Gülşən həm oxuyur, həm aparır, həm oynuyor. Gülşənlə tanışdığımız isə nətər olmuşdu. İllər öncə avtomobilim mənim biraz problemi var idi və evimizin yanında bir avtotəmir məntəqəsi var idi. Orada çilingər işləyirdi Gülşən. Maşallah olsun, hər şeydə özü sürürdün. Sən də zapı sürürdün. Necə? Zapı sürürdün. Zapı sürürdün. Sən də mütəxəssis kimi aparıcılıq eləyəndə qəşəng pullar qazanmısan. Orada deməli mühərrik arxadadır axı. Gülşən də qapını deməli kapotu qaldırıb baxır ki mühərrik hardadır. Bilirsən necədir? Gülşən, doğrudan bax bu qədər işin içində özü hələ də axtarırsan yoxsa tapmısan? Yox, ümumiyyətlə bir söz deyim sənə. İnsan ümumiyyətlə o deyil ki, sən hansısa bir sənəti mütləq uşaqlıqdan onu arzulursan və o olacaqsan. Uşaq olanda hər birimiz kosmonavt olmaq istəmişik, birimiz polis olmaq istəmişik, birimiz həkim olmaq istəmişik. Yəni, sadəcə olaraq illər keçdikcə baxırsan ki, hansı sahədə daha uğur qazanırsan. Mən, məsəl üçün, nəyi eləyirəmsə, çalışıram ki, onu yüksək səviyyədə eləyim. Bilim, özündə hansını görürsən, bax hal-hazırda. Aparıcılıq etmişəm, doğma kanalımız Space kanalında 3 il. Yəni, bəli, burada da izləyən dostlarımız var çəkiş heyətindən. Çox gözəl alınıb aparıcılıqda da məndə. Sadəcə olaraq, oxumağa gəldikdə isə Niyazi adına musiqi məktəbini bitirmişəm məndə. Uşaqlıq sadəcə. Sən mənə bax, sən 5 təhsilatı çəkmişsən. Bəli, bəli. Üst-üstə qoysan, haradasa 25 il təhsil almışsan orada. Yox, əzib, eyni vaxtda, xeyr. Yəni, hesablasan. Deməli, 9-cu sinifdən, 9 yaşımdan, 4 il musiqi məktəbi olur. Düzdürmü, 13 yaşına kimi oxuyursan, ondan sonra isə universitetə qəbul. 9 yaşından 13 yaşına kimi musiqi məktəbində oxuyursan. Sonra isə ali məktəbə qəbul olursan zətən. Yəni, bunları qarışdırmaq lazım deyil. Biri uşaq vaxtı mənim təhsil almışam, çünki boş məhlədə oynayan uşaqlardan olmamışam. Uşaq vaxtı eyni zamanda müəyyən kompüter kursları, rəssamlıq. Yəni, ailədə anam hər zaman məni çalışırdı ki, nəyənəsə bir başlayacaq. Başımı qatsın ki, mən özümü gəlişdirim, inkişaf elətdirim. Ona görə hər sahədən şükür Allaha az-az məlumatım. Amma harada tapdın özü demək? Mən aktrisayam. Aktris. Sənətdə indi olduğum kimi, indi hal-hazırda hansı ki işdən pul qazanıram, hansı ki işlə sevilirəm, hansı ki işi sevirəm, bu da aktrisalıqdır ki, mən bu sənəti çox sevirəm.